İlk önce ondan başlayaq ki, bəşər tarixi yaranandan bugünə bir 10 minlərlə bəlkə də peşələr gəlib, sonra sıradan çıxıb, sonra yeniləri ya və yaxud da formatını dəyişdirib, formasını dəyişdirib. Son 100 illikdə dəfələrlə belə bir işlərin şahidi olmuşuq ki, müəyyən peşələr müəyyən müddətdən sonra, ixtisaslar müəyyən müddətdən sonra sıradan çıxır. Belə xırda xatırlatmaq üçün Azərbaycan kinolarından da sizə bir xatırlatma etmək istərdim ki, məsələn, liftçi qız, telefonçu qız kimi filmlər çəkilmişdi o vaxt. İndi nə liftçi qız var, nə telefonçu qız var. Yəni, o ixtisaslar, o peşələr artıq çıxıb gündəmdən. Yəni, belə, yəni bu tipli ixtisaslar olub hətta. Məsələn, fanarların qabaq şamla yandırırlar dünyanın hər yerində. Küçələr işıqlandırmaq üçün elektrik enerjisi yaranandan sonra o şamla, şamları yandıran insan peşəsi itdi. Yəni elektrik gəldi və ona ehtiyac qalmadı. Yəni bu təbii inkişafın gedişatında yaranan problem, məsələlər də ortalığa çıxır. Bir də amma son 30 ildə çox sürətlə gedir proseslər və son 30 ildə əsas da son axırıncı 15-20 ildə internetin sürətlə yayılmasından sonra peşələr və ixtisaslarda çox ciddi dəyişikliklər, keyfiyyət dəyişiklikləri baş verir və bir çox peşələr artıq tarixə çevrilir və gələcək bizim heç bir eşitmədiyimiz peşələr yaranır, ixtisaslar yaranır və insanlar bu üzrə ixtisaslaşmağa çalışırlar. Mən əsasən dünya praktikasından müəyyən örnəklər verərək danışacağım, amma sonra əsas Azərbaycandan danışmaq istəyirəm ki, bizi nə gözləyir, Əli bəy demiş, axırımız nə olacaq? Yəni, indiki məsələn iqtisadi böhran, hamınız bilirsiniz ki, Amerikada, Avropada dərin iqtisadi böhran var. Və böhran 2008-ci ildə çox kəskin şəkildə ortalığa çıxıb və bugünəcən də hələ ki, Avropa və Amerika Birləşmiş Ştatlarında çap maşını, pul çap maşını işə salmaqla müəyyən mənada böhrandan çıxmaq istəyirlər. Yəni, real addımlar ancaq bu yöndə atılır. Məsələn, bankların fonlarını artırırlar, IMF-ni artırırlar, Dünya Bankının fonlarını artırırlar ki, onlar kreditlər şəklində müəyyən canlanma yaratsın iqtisadiyyatda. Bunun səbəbi nə idi? Bunun səbəbi o idi ki, post-industrial iqtisadiyyata keçmək qərarı gəldikdən sonra 80-ci illərin axırında, qərb iqtisadiyyatında istehsal demək olar ki, şərqə tərəf keçdi. Yəni, Çinə, Vietnamamız, bir çox orta, uzaq şərq ölkələrini hansılar ki, siz hamımızın əynimizdə demək olar ki, həmin o ölkələrdə istehsal olan mallardan var, evimizdə onların istehsal etdiyi texnikalardan var. Yəni, qərb dövlətləri rəqabətə davam gətirmədilər, çünki orada işçi qüvvəsi uçağı daha ucuz idi və müəyyən çox böyük istehsallar qərbdən şərqə tərəf köç etdi. Bu öz növbəsində bugünkü yaranan iqtisadi böhranın əsasını qoydu mənim şəxsi fikrimcə və bir çox iqtisadçılar da belə düşünürlər. Yəni, istehsal edən insanlar və peşələr azalmağa başladı qərbdə. Yəni, istehsalçılar bir istehsalçı peşələr azalmağa başladı və istehsal demək olar ki, şərqdə daha çox çiçəklənməyə başladı və bu da onu gətirdi, çıxartdı ki, post-industrial iqtisadiyyata keçiddə müəyyən problemlər yarandı, yəni qərb ölkələrində və bugünəcən də davam edir. Və indi ortalığa nə çıxdı? 80-ci illərdə qərb dövlətləri düşünməzdilər ki, yəqin ki, bəlkə də görə bilməzdilər ki, internetin və texnologiyaların ciddi şəkildə inkişaf etməsi onların üstünlük verdiyi, o dövrdə üstünlük verdiyi sahələrin böhranı ilə nəticələnəcək. Məsələn, bank sektoru. Bildiyiniz kimi, məsələn, Böyük Britaniya, London dünyanın maliyyə mərkəzlərindən biridir. Təqribən 3 milyona yaxın insan Böyük Britaniyada bu sahədə çalışır, bu gündə çalışır. Amma bu internet bankçılığı, mobil bankçılığın inkişafı o bank sektorunda çalışan işçilərin ixtisasını öldürməyə başladı. Yəni, o ixtisaslar artıq lazım deyil o qədər də ki, insan banka getsin, hansısa insanın qarşısında otursun və ondan bilgi alsın və yaxud da hansısa bir əməliyyatların həyata keçirilməsində yardım istəsin. Evdə oturaraq, internetə girərək, internet bankçılığı vasitəsilə o
bilgiler alır və öz əməliyyatlarını həyata keçirdir və istədiyi əməliyyatları həyata keçirdir. Bu ona gətirdi, çıxartdı ki, indiki dövrdə, məsələn, bu il Britaniyada belə bir qərar qəbul olunub, 300 min insan, bank sektorunda insan işsiz qalacaq son yaxın dövrdə, 1 il, 2 il müddətində. Hətta bu da son deyil və deyirlər ki, 2020-ci ilə qədər o 3 milyon bank sektorunda bugün çalışan, bank və banklara xidmət sektoru deyək də, o sektorda çalışan insanların 10%-dən başqa hamısı, təqribən 2 milyon 700 min insan işsiz qalacaq. Amma halbuki 80-ci illərdə bank sektorunun ciddi inkişafı o sektora marağı artırmışdı və post-industrial inkişafın bir böyük bir qolu kimi bank sektorunu görürdü qərb dövlətləri və o sahədə ixtisaslaşan insanların sayı gündən günə artırdı. Və hamı da düşünürdü ki, sən bank sektorunda çalışacaqsansa gələcəyin qaranti altındadır. Gələcək qaranti altındadır və sən bu sektorda həm kariyera qura biləcəksən, həm də düzənli olaraq normal gəlir əldə edəcəksən. Amma bu belə olmadı və son 2000-ci illərin əvvəllərindən başlayaraq artıq son 2 ildə bu daha çox sürət aldı və internetin yayğın olması və internet bankçılığının artması bu sahəyə ciddi yəni zərbə vurdu. Yəni bu sahədə işləyən insanların Azərbaycan dili ilə desək çörəyini əlindən almağa başladı. Bu tək bank sektoruna aid deyil, bu həm də turizm sektoruna aiddir. Məsələn, Azərbaycan hökuməti də çox turizm sektorunun inkişafından danışır və turizm şirkətlərinin yayılmasına, çoxalmasına dildə heç olmasa, ritorikada çalışır. Amma bugün onu görsənilir ki, dünyada olan turizm şirkətləri ciddi böhranla üzləşirlər. Artıq insan hər hansı bir ölkəyə getmək üçün turistik agentliklərə deyil də, internet üzərindən araşdırma aparır və öz bank kartı vasitəsilə istədiyi oteli rezerv edir, istədiyi aviakampaniya, aviaşirkətdən biletini ala bilir və özünə tur seçə bilir orada, hansı ölkəyə gedəcək, orada hansı maraqlı turlar var, o turları seçir və yerindəcə o turlarda iştirak etmək üçün üzv olur. Yəni, evindən çıxmayaraq o adam özünün bütün problemlərini turizmlə bağlı, gəzməyi ilə bağlı bütün problemlərini həll edə bilir. Amma əslində qabaq turizm şirkətlərinə müraciət edirdi, onlar müəyyən paketlər təklif edirdi. Azərbaycanda hələ bu qalıb, yəni bu yayğındır bu sistem, onun da səbəblərinə sonradan toxunacağım. Amma Qərbdə, əsasən Avropada və Amerika Birləşmiş Ştatlarında artıq turizm şirkətləri öz köhnə funksiyalarını yerinə yetirə bilmirlər və ciddi böhranla üzləşiblər. Halbuki bu sektorda da çox ciddi sayda insanlar çalışırdı. Və indi çox güman ki, gələcək bir 3 il, 5 ildən sonra tamamilə bu sektorda bu tipli xidmət verən insanlara ehtiyac qalmayacaq. Tamamilə bunlar sıradan çıxacaq. Çünki, dediyim kimi, bu texnologiyaların çox ciddi sürətlə inkişafı buna şərait yaradır və internet üzərindən müxtəlif əməliyyatların həyata keçirilməsinə imkan yaradır. Bəs nə etməli? Nədir problemin çıxış yolu? Mənə elə gəlir ki, artıq qərb dövlətləri də bu böhran vasitəsilə qəbul etdiyi proqramlarla da bunu sübut edirlər. İnsanlıq və qərb dövlətlərinin özlərində də belə bir fikir yarandı ki, artıq istehsala dönmək lazımdır. Məsələn, indi Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatında müəyyən canlanma yaranıb və hamı bunun səbəbini araşdırır iqtisadçılar. Və belə məlum olur ki, bu canlanmanın əsas səbəbi pul maşının işləməyi ilə paralel olaraq dövlət proqramları qəbul edirlər, əsl bizim hökumət kimi. Yol çəkirlər, dəmir yollarını təmir edirlər, körpülər tikirlər, həmin çox müxtəlif bu tipli proqramlar qəbul ediblər və onlar iqtisadiyyatı canlandırırlar. Yəni, ya bu yolla iqtisadiyyatı canlandırmalıdırlar, yəni dövlət təşviqi vasitəsilə, ya da istehsal sahələrinin yaradılması ilə insanların əlavə dəyər yarada biləcək istehsalla məşğul olmalı. Bu, əqli dəyər də ola bilər, əqli mülkiyyət də ola bilər. Bu konkret əllə toxulan, gözlə görünən bir məhsul da ola bilər. Yəni, insanlıq keçmişinə qayıdır elə bil ki. Yəni, istehsal olmadan, istehsalın artımı olmadan, istehsal sahələri artmadan işçilərin indiki, bugünkü dünyada, iqtisadiyyatda paylaşması çox çətinləşəcək. Çox ciddi problemlərlə rastlaşacaq dünya ölkələri və iqtisadiyyatları. Ona görə də bax, bu yola gedirlər və bunun özünün də çox böyük problemləri var. Çünki, dediyim kimi, son 20 ildə, 80-ci illərdən sonra
iqtisadiyyatın, istehsalın şərqə emigrasiya etməsi, əsasən də Çinə və ətrafındakı dövlətlərə emigrasiya etməsi, ucuz işçi qüvvəsinin orada olması ona gətirdi, çıxartdı ki, onlar artıq həm özləri istehsalçı kimi bazarda dominant oldular, həm də özləri bacardılar. Əvvəl onlar texnologiyaları qərbdən alırdılar, qərb heç olmasa texnologiya satmaqla pul qazanırdı. Artıq onlar özləri texnologiya yaratmağa da başladılar. Yəni, həm texnologiyalar istehsalına başladılar, həm də ümumiyyətlə insan tələbatına uyğun olan bütün mal və məhsulların istehsalını özləri mənimsədilər və ancaq indi qərb şirkətləri öz brendlərini, öz adlarını sata bilirlər hələ ki. Onun da çox ciddi ticari önəmi var, çünki hələ də brendomaniya dünyada qalır, insanlarda o brend xəstəliyi var və bundan istifadə edərək brendlərini, adlarını sataraq, amma istehsalın hamısını şərq dövlətlərində həyata keçirdirlər. Bunun özünün böyük problemlərin yaranması, artıq bu dünya iqtisadiyyatında gedən bu böhranlı proses göstərdi ki, çox böyük problemlər yaranacaq, yaranıb, hətta bundan sonra da artacaq. Mən şəxsən bir iqtisadçı kimi çox araşdırmalardan, oxuduqdan sonra, bəzi məlumatlardan sonra açığı bu dəqiqə mən görmürəm ki, bu situasiyadan necə çıxacaqlar. Bu dəqiqə bu görsəmir. Çünki yenə dediyim kimi, bunun yeganə yolu, çıxış yolu bəlkə də, məsələn, simvol kimi Apple şirkətidir. Həm istehsalla məşğuldur, həm əqli məhsul buraxır, həm başqa məhsullar buraxır və bu günlərdə kapitalizasiyası Apple şirkətinin bütün neft şirkətlərini keçdi. Yəni, ən çox Totalda və British Petroleum-də idi kapitallaşma, təqribən 300 milyarda yaxın idi. İndi Apple şirkəti artıq 400 milyardı keçib kapitallaşmasına görə, aksiyalarının dəyərinə görə. Yəni, bu tipli şirkətlər ola bilər önə çıxacaq. Yəni, IT sahəsində, informasiya texnologiyaları sahəsində. Yəni, ixtisaslaşma bu yöndə gedəcək. Çox güman ki, belə olacaq. İkincisi, kənd təsərrüfatıdır ki, insanlar nə qədər inkişaf eləsələr də, nə qədər ağıllı olsalar da, bilikli olsalar da, əsas yemək problemini həll etməlidirlər də. Binəyə qədimdən belədir. Kənd təsərrüfatında da maraqlı proseslər gedir ki, 20 il bundan qabaq, məsələn, 1 ton taxılı istehsal etmək üçün obrazı desək 5 nəfər lazım idisə, indi 10 ton taxılı istehsal edən 1 nəfərdir. Yəni, texnologiyalar burada da o qədər güclü inkişaf edib ki, və məsələn, İsraildə bir hektardan təqribən 70 sentinərə yaxın taxıl alırlar. Halbuki orada su problemi var, halbuki iqlimləri çox da yaxşı deyil, çünki isti iqlimdir. Amma texnologiyalar o qədər güclü inkişaf elətdiriblər ki, özləri, yəni 70 sentinərə yaxın taxıl alır. Bizdə rəsmi məlumata görə 27 sentinərdir bir hektardan, amma bu rəsmi məlumatdır da yəni. Azərbaycan statistikasının məlumatıdır, amma qeyri-rəsmi ondan, çünki onların elan elətdiyi torpağı deyirlər ki, 2,7 milyon hektarda taxıl əkilib və ortalama 27 sentinərdir. Çox adi, yəni 4-cü sinif səviyyəsində bir riyazi əməliyyat aparıb, kalkulator götürüb hesablayırsan, görürsən ki, Azərbaycanda filan qədər 4 milyondan taxıl olmalıdır, sonra taxılın istehsalına baxırsan ki, 2 milyondur. Deyirsən, nə fərq olur bu? Cavab vermirlər. Yəni, Azərbaycanda rəsmən, yenə deyirəm, 27 sentinərə olduğu halda, məsələn, İsraildə bu 70 sentinərə yaxındır. Bunun özü də onu göstərir ki, bu texnologiyalar kənd təsərrüfatına da təsir edəcək, getdikcə daha çox təsir edəcək, orada da böyük işsizlik ordusu yaranacaq. Yəni, artıq bir nəfər 10 il bundan qabaq 10 nəfərin gördüyü işi görməyə qadir olacaq. Və bu proses çox sürətlə gedir və ona görə də əksəriyyət tələbələr və gənclərdir. İxtisas seçimində çox ciddi düşünmək lazımdır gələcəyə yönümlü. Yəni, bu internet üzərindən aparıla biləcək işlərə çox böyük tələbat yaranacaq. Əqli mülkiyyətdən olsun, istehsal xidmətlər olsun. Məsələn, mən çox böyük ehtimal verirəm ki, 10 ildən sonra bizim klassik gördüyümüz dükanlar olmayacaq. İnternet magazinlər o qədər inkişaf eləyəcək ki, bizim Azərbaycandan getmir də, təbii indi Azərbaycanda gərək bir çox şeylər dəyişsin ki, ona da gedək çıxaq. Məsələn, internet satışı o qədər çox inkişaf eləyəcək ki, klassik anlamda o dükanlar qalmayacaq.
Ve Türkiye'de çok ciddi bu barada diskusyalar gelir. Onlarda AVM'ler bilirsiniz, alışveriş merkezleri çok ciddi yayılıp ve her defa da artırırlar. Ve oran Türkiye'li çok ciddi iktisatçılar bunu deyirlər ki, bunun axırı yoxdur da bu gelecekte problemler yaratacak. Ama sonradan araştırmalarda məlum olur ki, onlar AVM'leri özleri için tikmir. Onlar o AVM'leri Ərəblər üçün tikir, İrandan gələnlər üçün, bizim üçün tikir. Gəlir orada, məsələn, Ərəblər, İrandan gələnlər alver eləyir, gedir. Əsas fokus onların üzərində. Çünki onlar anlayırlar ki, hələ onlar aylası, interneti başa düşəsi, internet dükan nədir, onu anlayası. Yəni bu çox uzun prosesdir. Amma mən şəxsən onu elə uzun görmürəm, orada da ciddi problemlər yaranacaq Türkiyədə bu yaxınlarda. İndi keçək əsas məsələyə, Azərbaycana. Azərbaycanda durum çox ciddi, bərbat vəziyyətdədir. Yəni bunun müxalifət yönlü ya iqtidar yönlü olmağın heç bir dəxli yoxdur bu söhbətə. Yəni bu sahədə çox ciddi problemlər var. Problem əlavə dəyərin istehsalında çox yaranan problemdir. Siz təsəvvür eləyin ki, Azərbaycanın dövlət büdcəsinin 74% birbaşa neftdən asılıdır. Yəqin ki, bu rəqəmləri eşitmisiniz. 15%-ə yaxını dolayısı yolu neftdən asılıdır. Yəni, təqribən 90%-ə yaxınlaşır da neftdən asıllıq. Və tüm bu büdcənin, bu qədər vəsaitin yaradılmasında iştirak edənlər insanlar Azərbaycanda işçi qüvvəsinin cəmi 2,7%-ini təşkil edir. Siz təsəvvür edin ki, 2,7% insanlar işləyir, biz yiyirik. Yəni, ölkəni saxlayan bunlardır. 2,7% əhali, iş qabiliyyətinə malik olan əhali bu boyda ölkəni saxlayır. Bu, böyük bir abırçılıqdır. Yəni, də deyirəm, burada nə müxalifət, nə iqtidar söhbəti deyil. Bu, elmdir. Adi elmdir. İqtisadi, sosioloji elmdir ki, bax, bunu gərək hakimiyyət anlasın. Və çoxsa düşünsün ki, bax, burada çox ciddi problemlər yaranıb artıq və getdikcə daha çox yaranacaq. Bunun səbəbi nədir? Bu səbəbləri siyasi sistemin problemləri ilə yanaşı, iqtisadi sistemin də qapalı olmasıdır. Və korrupsiyanın adı qoyuram bir qırağa, korrupsiyanın çox ciddi burada etkisi var bu məsələlərdə. Amma korrupsiyadan əlavə, yəni elmi yanaşsaq, problem ondadır ki, qeyri-effektiv iqtisadi model olduğuna görə Azərbaycan iqtisadiyyatı, yəni bir neftdən asılıq həddindən artıq yüksək olduğuna görə, hökumət tənbəlləşib artıq neçə ildir, 8-9 ildir və əlavə dəyər yaratmaq haqqında düşünmür. Onların projeləri əlavə dəyər yaratmır. Yəni bu mərmərdən koridor qoyulur, trotuar qoyulurlarsa, o heç vaxt əlavə dəyər yaratmayacaq. Amma ora milyonlar gedir. Yəni onların nə investisiyaları da, nə əmək bazarına yönəlik addımları da əlavə dəyər yaratmır. Əksinə, əlavə dəyər anlayışına iqtisadiyyatın əsası, kökü ola biləcək şu təməl prinsiplərindən biri olan əlavə dəyər yaratma anlayışına ziddir. Məsələn, Azərbaycanda bu neft sektorunda beynəlxalq əməliyyat şirkəti də BP kimi tanıdığımız şirkətdə cəmi 4000-ə yaxın insan işləyir. Bunlar 40 milyon ton neft istehsal edirlər Azərbaycanda. Götürək Sokarı. 67 min işçisi var. Hələ Azərqaz saymıram. Azərqazda təzəlicən birləşdiriblər. Son rəsmi məlumatda 67 min işçisi var. Cəmi 6 milyon ton neft istehsal edir. Yəni bu dizbalansdır da, böyük dizbalansdır. Ona görə Sokarda bir barelin maya dəyəri təqribən keçən il 22 dollar idi. Bu il yəqin biraz artacaq. Təqribən 28 dollardır. Amma beynəlxalq əməliyyat şirkətində Ceyhana qədər çatacaq maya dəyər 7 dollardır.